Şəhid şəkillərinə toxunmayın. O şəkillərə baxanda hansısa ana təsəllisini tapır. Analar var deyir ki, oğlumun şəklinə toxunsalar həmin gün ölərəm. Çünki deyir, mən o yolu keçəndə oğlumun şəklini görəndə elə bilirəm ki, o sağdır, o yaşayır. Və bugün hansısa icra başçısının qəhrəman oğul görmək xoşuna gəlmir. Niyə? Siz də bu Azərbaycanın oğlusunuz. Şəhərin inkişafı, hansısa kəndin inkişafı filan çox gözəl başa düşürəm. Bunlar olmalıdır. Amma mütləq şəhid şəkillərinin kəsilməsi üzərində olmalıdır. Toxunmayın şəhidlərə. Bugün uşaqlar var, şəhidlər xiyabanına gedib, ata mən gəlmişəm deyib, məzar daşlarını qucaqlayırlar. Toxunmayın şəhidlərə. Qoyun müqəddəs nəyimizsə qalsın bizim. Rahat kresloda əyləşənlər, çölə çıxmıram, soyuq olar. Atanın balası, necəsən yerin rahatdır deyənlər zaten anlamaz ki, şəhid nə deməkdir. Şəhid evinin çırağı sönən anlayar. İki balası eyni vaxtda dünyasını dəyişmiş gətirilən ana, ata anlayar. İcra hakimiyyəti başçılar, ürəyinizmi ağrıyır yol gedə-gedə şəhidlərimizə baxanda? Ağrıyırsa niyə ağrıyır? Gəncdilər, 18, 19, 20 yaşında, bəzisi balasının üzünü görmədən, bəzisi anası ilə halallaşmadan, vidalaşmadan, bəzisinin nişan xonçası hazırlıqlı olanda, amma bir də qanlı kəfəni var idi 44 günlük müharibədə. Onları mı düşünüb ürəyiniz ağrıyır, yoxsa şəhid şəkillərini ərazidən götüzdürüb orada böyük bir supermarket tikdirmək istəyirsiniz, orada böyük bir mağaza tikdirmək istəyirsiniz, qəhrəmanlarımızı unutturmağa mı çalışırsınız? Onlar qayıtmayacaqlar bir daha geri. Amma onlar əbədi qalacaqlar Azərbaycan tarixində. Niyə? Çünki qəhrəmandırlar. Amma biz icra başçılarını necə xatırlayırıq? Şəhid şəkillərini kəstirən, yerində nə bilim hansısa bir yaşa obyekti tikdirən, öz oğlunu gizlədib hansısa kasıbın balasının vurulduğu dirəyi yerindən kəstirən biz sizi elə xatırlayacağıq. Amma biz sizi elə xatırlamaq istəmirik. Şəhid şəkillərinə toxunmayın.